Aha, başlayalım yeni dersimizin izahına. Yeni dersimizin yeni mevzumuzun adı evezlikti. Evezlik, bütün esas nitq sesini evezleyebilen esas nitq sesidir. Tekrar edirəm. Evezlik, bütün esas nitq sesini evez edebilen esas nitq sesidir. Evezlik ismi evez edir, sifəti evez edir, sayı, zərfi, fiili əvəz edir. Hətta əvəzliyin bir məna növü var, sual əvəzlikləri. Sual əvəzlikləri bütün əsas nitq sesini əvəz etməklə bərabər əvəzliyin özünü də əvəz edə bilir. Əvəzliyin özünə məxsus bir şey yoxdur. Yəni, məsələn, bu nə deməkdir? Bax, ismin özünə məxsus qrammatik şəkilçiləri var. İsmin özünə məxsus cümlə üzvləri var. Belə deyək ki, isim, yəni bütün cümlə üzvləri vəzifəsində işlənə bilər. Daha çox məsələn deyir ki, mübtəda olur, tamamlıq olur, ismin xəbər olur. Yəni ismin özünə məxsusluğu var. İsmin kateqoriyaları var. Məsələn, sifətin özünə məxsusluğu var. Sifətin dərəcələri var. Sifəti digər nitq sesələrindən fərqləndirən cəhəti hansıdır? Onun dərəcə çalarlarına malik olması. Məsələn, say. Sayın özünə məxsusluğu var. Məsələn, sifət isimləşir, say da isimləşir. Məsələn, sayda sıra sayları daha çox sifətə yaxındır. Niyə? Çünki hansı sualına cavab verə bilir? Yəni, baxırıq ki, hər bir əsas nitq hissəsinin əvəzlikdən başqa hər bir əsas nitq hissəsinin özünə məxsusluğu var. Amma əvəzliyin özünə məxsusluğu yoxdur. Yəni, əvəzliyin özünə məxsus sualları yoxdur. Özünə məxsus hər hansı bir cümlə üzvü olmur. Hansı əsas nitq hissəsini əvəz edirsə, o əsas nitq hissəsinin də bəzi xüsusiyyətlərini daşıyır. Bu cəhətdən də, bu baxımdan da əvəzliyin məna növləri anlayışı ortalığa çıxır. Əvəzliyin məna növləri hansılardır? Şəxs əvəzlikləri, qeyri-müəyyən əvəzliklər, işarə Şəhər. əvəzlikləri, təyin əvəzliklər, sual əvəzlikləri. Təkrar edirəm, əvəzliyin məna növləri bunlardır. Şəxs əvəzlikləri, qeyri-müəyyən əvəzliklər, işarə əvəzlikləri, təyin əvəzliklər, sual əvəzlikləri. Başlayaq bu hər bir məna növünün özünə məxsusluğunu deyək. Yəni hər bir məna növündə nələr var, hansı xüsusiyyətlər var, onları danışaq. Şəxs əvəzlikləri. Şəxs əvəzlikləri hansılardır? Asan bilinən bir şey. Mən, sən, o, biz, siz, onlar. Şəxs əvəzlikləri ancaq ismi əvəz edir. Bax, bunu yadımızda yaxşı saxlayaq. Şəxs əvəzlikləri ancaq ismi əvəz edir. Başqa əsas nitq hissəsini əvəz etmir. Şəxs əvəzlikləri ancaq ismi əvəz etdiyi üçün demək, daha çox mübtəda, tamamlıq, ismi xəbər olur. Yəni, daha çox. Bu o demək deyil ki, yəni başqa cümlə üzvü ola bilməz. Xeyr. Sadəcə daha çox mübtəda, tamamlıq və ismi xəbər olur. Şəxs əvəzlikləri ismin xüsusiyyətlərini daşıyır, amma bir xüsusiyyətini daşımır. Hansı xüsusiyyətdir? İsim şəxs əvəzlikləri mənsubiyyətə görə dəyişmir. Şəxs əvəzlikləri mənsubiyyətə görə dəyişmir. Mənim sözündəki, mənim, bizim sözlərindəki im şəkilçisi birinci şəxsin, təkinin mənsubiyyət şəkilçisi deyil. O yerli hal şəkilçisidir. Sadəcə məsələn bizim mahnı deyə bilmirsən, yəni mümkün deyil. Məna düz gəlmir. Bizim mahnı, mənim mahnı demək olmur. Amma bizim mahnımız, mənim mahnım. Baxırıq ki, bu mən və biz şəxs əvəzliklərində yerli hal şəkilçisi olan ın, in, un, ün, im kimi tələffüz olunur. Mənim, bizim. Sadəcə bu iki əvəzlikdədir. Keçək qeyri-müəyyən əvəzliklərə. Keçməmiş bir nüansı da deyim. Şəxs əvəzliklərində biz əvəzliyi var. Ha? Biz, siz. Bax, məsələn, bu biz əvəzliyi yerli hal şəkilçisi qəbul edəndə bəzən cümlədə yer zərfliyi vəzifəsində işlənə bilir, çıxış edə bilir. Demək, sizə iki cümlə deyəcəm. İkisində də bizdə sözü fərqli məna verəcək. Yəni, fərqli cümlə üzvü olacaq. Məsələn, mən Süreyya ilə danışıram. Deyirəm, yanımda da məsələn Səidə var, Aytən var, Aynur var. Yəni, tələbələr var.
Məsələn, mənim də yanımda bir 4 nəfər, 5 nəfər tələbə var. Sürəyya ilə də mən danışıram. Deyirəm Sürəyya, bu kitablardan bizdə var. Bizdə deyəndə mən artıq burada özümü və yanımdakı tələbələri işarə edirəm. Yəni burada bu cümlədəki bizdə sözündə insan anlayışı var, insanlar anlayışı var. Bizdə də var. Burada artıq biz şəxs əvəzliyidir, burada də yerli çalış şəkilçisidir və bizdə sözü vasitəli tamamlıqdır. Amma desəm ki, məsələn, bu gecə bizdə qalmışdıq. Bu gecə, məsələn, qonaqlar bu gecə bizdə qaldılar. Harada qaldılar? Bizdə qaldılar. Artıq burada bizdə deyəndə bir növ yer anlayışı, məkan anlayışı ortalığa çıxır. Yəni bizdə deyəndə mən burada bizim yeri nəzərdə tuturam. Məkanlıq var. Ona görə burada bizdə sözü yenə də biz şəxs əvəzliyidir, də yerli çal şəkilçisidir. Amma bizdə sözü burada vasitəli tamamlıq yox, yer zərfliyi olacaq. Bax, yadınızda saxlayın, ha, yer zərfi yox, yer zərfliyi olacaq. Yəni o nitq səsi kimi yenə də yerli çal şəkilçisi qəbul etmiş biz şəxs əvəzliyidir. Amma sintaktik cəhətdən, yəni cümlə üzvü kimi o yer zərfliyi olacaq. Davam eləyək. Qeyri-müəyyən əvəzliklər. Qeyri-müəyyən əvəzliklər hansılardır? Biz, daha doğrusu hamı, hər kəs, heç nə, heç kim, hər demək, nə isə, nəsə, kimsə, kim isə, biri, filan kəs, bəzi və s. Qeyri-müəyyən əvəzliklər də şəxs əvəzlikləri kimi yalnız ismi əvəzidir. Təkrar edirəm, qeyri-müəyyən əvəzliklər də şəxs əvəzlikləri kimi yalnız ismi əvəzidir. Yalnız ismi əvəz etdiyi üçün cümlədə daha çox mübtəda, tamamlıq və ismi xəbər olur. Qeyri-müəyyən əvəzliklərin içərisində bir əvəzlik var ki, o bəzən sifəti də əvəz edə bilir. O da bəzi sözüdür. Bəzi qeyri-müəyyən əvəzliyi, yəni bəzi sözü daha çox ismi əvəz edir. Yəni onun funksiyası ismi əvəz etməkdir. Amma bəzi hallarda sifəti də əvəz edə bilir. Məsələn, bəzi tələbələr. İndi burada bəzi sözünə sual verək. Bəzi tələbələr. Hansı tələbələr? Bax, sifətin sualını verdim. Demək ki, bu cümlədəki bəzi qeyri-müəyyən əvəzliyi ismi yox, sifəti əvəz edib. Amma tələbələrin bəziləri. Bax, burada üçüncü növ təyinli söz birləşməsidir. Bəzi sözü ismə məxsus lər cəm şəkilçisi və i üçüncü şəxsin təkinin mənsubiyyət şəkilçisini qəbul edib ismi əvəz etmiş olur. Qeyri-müəyyən əvəzliklərdə bir nüans var. İstəyirəm onu sizə mən Word səhifəsində izah eləyəm. Yəqin ki, hələ ekranda bu açılmış Word səhifəsini görmürsünüz, eləmi? Bəli. İndi gördünüz. Bəli. Bəli. Demək, qeyri-müəyyən əvəzliklərdə bir əvəzlik var. Baxın, kimsə, bir də kim isə. Baxın, bunun ikisi də qeyri-müəyyən əvəzlikdir. Bax, bu belə yazılan kimsə, yəni əgər sə kimə bir bitişik yazılıbsa, yəni bax, bu kimsə qeyri-müəyyən əvəzliyi formal olaraq düzəltmə qeyri-müəyyən əvəzlik sayılır. Bax, belə yazılan kim isə qeyri-müəyyən əvəzliyi mürəkkəb qeyri-müəyyən əvəzlik sayılır. Yəni bunun ikisi də cümlədə qeyri-müəyyən əvəzlik kimi işlənə bilir. İndi sizə bir xüsusiyyət deyim. Baxın, bu kimsə sözü demək, həm isim kimi işlənə bilər, həm də qeyri-müəyyən əvəzlik kimi işlənə bilər. Bax, belə yazılsa,
Mesela ben size bir cümle diyeyim. Bak, buna ait bir cümle diyeyim. Kim ise kapını dövdü. Bakın, bu cümlede indi ben sizden soruşsam ki müktedan neyle ifade olunur? Siz rahatlıkla mənə deyəcəksiniz ki, müəllim, bu cümlədə müqtada kim isə qeyri-müəyyən əvəzliyindən ifadə olunub. Artıq sizdə çaşqınlıq yaranmayacaq ki, bu birdən isim olar. Yox. Bax, belə yazıldısa, ayrı yazıldısa bu qeyri-müəyyən əvəzlik. Amma indi bax, məsələn, bax, bu belə yazılsa, kimsə qapını döydü. İndi bax, bu buradakı kimsə sözü artıq sizdə şüphe yaratmalıdır ki, birden bu qeyri-müəyyən əvəzlik yox, isim olar. Bəs mən bunu necə fərqləndirim? Bunu necə bir-birindən ayırt edeyim? Çox asan. Əgər cümlədə işlənmiş, bax, belə yazılmış kimsə sözünü heç kim sözü ilə əvəzləyə bilirsənsə, o qeyri-müəyyən əvəzlikdir. Əvəzləyə bilmirsənsə isimdir. Kimsə Bəli. qapını döydü. Heç kim qapını döymədi. Bax, mən burada kimsə sözünü heç kim sözünü əvəzləyə bilirəm. Bir şey də yadınıza saxlayın. Heç kim qeyri-müəyyən əvəzliyi demək, inkar əvəzliyidir. Əvvəllər inkar əvəzliyi deyilən bir növ var idi. Sonra onu dərslikdən çıxartdılar. İnkar əvəzliklərini də elə qeyri-müəyyən əvəzliklərinin içərisinə daxil edədilər. Amma yenə də mən sizə izah edim. Heç kim, heç nə bax, bunlar qeyri-müəyyən əvəzliklərdir. Kimsə qapını döydü, heç kim qapını döymədi. Və inkar əvəzliyinin işləndiyi cümlədə xəbər də inkarda olur. Yəni, heç kim qapını döydü deyə bilmədi axı, heç kim qapını döymədi. Demək ki, bu cümlədəki kimsə sözü qeyri-müəyyən əvəzlikdir. Amma indi sizə bir nümunə deyəcəm. Baxın. Dünyada insana bir kimse lazımdır. İnsana bir kimse lazımdır. Bakın, burada kimse sözü görsüz bitişik yazıldı da belə deyək. İndi mən sizden soruşuram, bu isim olar yoxsa qeyri-müəyyən əvəzlik olar? Ne olar bu? Evet, var benim. Hayır. Bakın, bu dünyada Evet, insan lazım. insana bir heç kimse lazımdı diyebiliriz. Yok. Burada bir kimse lazımdı. Burada kimse sözünü telaffuz eden de bile insanın aklına gelir ki bu yani artık insan bildirir, şahs bildirir, canlı bildirir. Ona göre bu isimdi. Bəs deyəcək siz ki, müəllim, ben bunu belə rahat tapa bilmirəm. Başka bir yolu var mı? Bəli, başka yolu da var. İkinci bir yolu var. Əgər cümlədə sən kimsə sözünü, bax, belə yazılan kimsə sözünü tələffüz edəndə vurğunu birinci hecaya vurursansa, o qeyri-müəyyən əvəzlikdir. Sonuncu hecaya vurursansa, o isimdir. İndi baxın, mən tələffüz edeyim. Bu dünyada insana bir kimsə lazımdır. Belə deyirik, yoxsa bu dünyada insana bir kimsə lazımdır. Bax, vurğunu əvvələ vuranda mənalı çıxdı, yoxsa axıra vuranda mənalı çıxdı? Hırdalandı. Axıra. Bəli, bu dünyada insana Hırdalandı. bir kimsə lazımdır deyirik, yoxsa bu dünyada insana bir kimsə lazımdır? Görürəm ki, vurğunu axıra vuranda cümlədə məna alınır. Amma baxın, məsələn, bura baxın, kimsə qapını döydü. Bax, kimsə qapını döydü deyirsən, yoxsa kimsə qapını döydü? Kimsə qapını döydü. Müəllim. Bəli. İndi bu kimsə sözünü heç kim sözündən əvəz eləyəndə isim olacaq. Yox, heç kim sözünü əvəzləyə bilirsənsə, qeyri-müəyyən əvəzlikdir. Əvəz edə bilməyən Okey. də isim olur. Başa düşdüm, sağ ol. Sən də sağ ol. Devam edək. Keçək işarə əvəzliklərinə. İşarə əvəzlikləri hansılardır? Bilən var. O bile bile. O, bu, elə belə, həmin həmin.
Demek işare vəzifələri bunlardır. O, bu, elə, belə, həmin, Hem hemen de var idi mende. əvvəllər həmən var idi, amma sonradan o çıxarıldı. Yeni yazılan kitablarda həmən yoxdur. Düz əvvəllər var idi, həmən əvəzliyi var idi, amma indi o, bu, elə, belə, həmindir. Demək, işarə əvəzlikləri haqqında danışım. İşarə əvəzlikləri həmini çıxmaq şərtiylə, həmin işarə əvəzini çıxmaq şərtiylə hər biri iki əsas nitq hissəsini əvəz edir. O, bu işarə əvəzlikləri həm ismi, həm də sifəti əvəz edir. Elə belə işarə əvəzlikləri həm sifəti, həm zərfi əvəz edir. Həmin işarə əvəzliyi isə yalnız sifəti əvəz edir. Təkrar edirəm. O, bu işarə əvəzlikləri həm ismi, həm sifəti əvəz edir. Elə belə işarə əvəzlikləri həm sifəti, həm zərfi əvəz edir. Həmin işarə əvəzliyi isə yalnız sifəti əvəz edir. İndi gəlin o, bu işarə əvəzliklərindən başlayaq. O, bu işarə əvəzlikləri dedik ki, həm ismi, həm də sifəti əvəz edir. Bəs biz bunları necə fərqləndirək? Məsələn, biz belə bir cümlə yazaq. Sadə bir cümlə deyək ki, anlaşılma olsun. O tələbə mənim qardaşımdır. O tələbə mənim qardaşımdır. İndi bu cümlədə işlənmiş o əvəzliyinə sual verək. Hansı tələbə mənim qardaşımdır? O tələbə. Həm baxıram ki, mən burada bir növ işarə edirəm. Yəni, kimisə göstərirəm, işarə edirəm. Həm də baxıram ki, mən burada o işarə əvəzliyinə sifətin sualını verirəm. Demək ki, bu sifəti əvəz edir. Və sizə bir nüansı da xatırladım. Demək, aydın məsələdir ki, o əvəzliyi həm şəxs əvəzliyi ola bilir, həm də işarə əvəzliyi ola bilir. Bunu loru şəkildə də izah edeyim. Yəni, şəxs əvəzinin olsa da var, işarə əvəzinin olsa da var. Bəs biz bunları necə fərqləndirək? Əgər cümlədə işlənmiş o əvəzliyinə sən ismin suallarını verirsənsə, o şəxs əvəzinin olsudur. Yox, sifətin suallarını verirsənsə, o demək işarə əvəzliyidir. İndi o tələbə mənim qardaşımdır. Burada o əvəzliyinə mən sifətin sualını verdiyim üçün demək ki, bu işarə əvəzliyinin olsudur. Yəni sifəti əvəz edir. Sonra belə bir cümlə yazaq. Demək elə belə sözlərlə elə danış ki, sonra peşman olmayasın. Elə danış ki, sonra peşman olmayasın. Baxın, burada elə sözü mən çox təsadüf eləmişəm tələbələrimizdə, ümumiyyətlə digər tələbələrdə, nə vaxt imtahan keçirsəm belə, imtahanı işləyən tələbələrdə belə təsadüf eləmişəm ki, elə sözünü tərzi hərəkət zərfi götürürlər. Məsələn, sual verirəm ki, bu cümlədə elə danış ki, sonra peşman olmayasan cümləsində birinci, yəni sadə cümlədə zərflik nə ilə ifadə olunub? Deyir ki, elə tərzi hərəkət zərfi ilə. Xeyr, yadınızda saxlayın. Elə belə sözləri, elə belə sözləri nitq hissəsi kimi işarə əvəzliyidir. Onlar sadəcə feildən əvvəl gələ bilər, isimdən əvvəl gələ bilər. Feildən əvvəl gələndə zərfi əvəz etmiş sayılır. Amma bu o demək deyil ki, o elə sönüb olur zərf. Xeyr. Necə ki, sifət isimləşəndə, say isimləşəndə, morfoloji cəhətdən, yəni nitq hissəsi baxımından öz sifətliyini, öz saylığını qoruyub saxlayırsa, elə belə işarə əvəzlikləri də yəni o cürdür. Onlar sifəti əvəz edəndə, zərfi əvəz edəndə o demək deyil ki, sönüb olur sifət və ya zərf. Xeyr. Elə belə işarə əvəzlikləri son olaraq yadımızda saxlayaq ki, morfoloji cəhətdən, yəni nitq hissəsi baxımından işarə əvəzliyidir. Bir də onlar nitq hissəsi kimi ədat ola bilərlər. Elə belə məhz əsl, dəqiqləşdirici ədat ola bilərlər. İndi buradakı elə işarə əvəzliyi feildən əvvəl gəlib deyə o zərfi əvəz etmiş sayılır. Aydın da hər kəsə.
Belə dosta sahib olmaq insanı xoşbəxt edir. Baxın, burada belə işarə əvəzliyi dost isminden əvvəl gəlib. Demək ki, bu sifəti əvəz edir. İndi baxın, bu cümlənin gəlin düzdür, mövzumuza uyğun deyil. Ama Müəllim, bəli. orada elə danışıcı sözündə elə işarə əvəzliydi, amma cümlədə rol zərf kimi də Cümlədə rolu zərflikdir. zərflikdir. Bəli, tərz hərəkət zərfliyidir. Yəni necə danış, nə tərz danış? Amma orada Desəm ki, elə buyurun. sözü nitq səsi baxımından nədir? Deyəcəksən işarə əvəzliyi. Desəm Onda bəs işarə burada əvəzliyidir. elə sözü hansı cümlə üzv vəzifəsindədir? Deyəsən mənim tərz hərəkət zərfliyi. Çünki feildən əvvəl gəlir, feili izah eləyir. Çok sağ olun müəllim. Mən də sağ ol. Aha. Bax, insanı nə xoşbəxt edir. Belə dosta sahib olmaq. Bax, bu mübtəda vəzifəsindədir. Yəni bu cümlədə belə sözü ayrılıqda təhlil olunmur. İstədim onu da sizə deyim. Nəyidir xoşbəxt edir? Xəbərdir, kimi, insanı. Bu da tamamlıqdır. Sonra həmin işarə əvəzində dediyimiz kimi yalnız sifətə əvəzidir. Məsələn, həmin insanı çağırın. Hansı insanı çağırın? Həmin insanı. İndi gələk ən əsas yerə. O, bu işarə əvəzliklərindən sonra nə zaman vergül qoyulur, nə zaman vergül qoyulmur? İndi istəyirəm ki, sizdən bir bunu soruşam. Görün biləniniz var mı? Ətraflı bilgiyə sahibdirmi kimsə? Bax, Süreyya, sən mənə de görüm. O, bu işarə əvəzliklərindən sonra nə zaman vergül qoyulmur? Bilirsən mi? Benim o işare olanda, yani işare ediyende vergül koyulmuyor ama mübtedi vazifesinde olanda koyulur. Bazen olur ki işare olur ama onlardan sonra şey gelir, modal söz vergül koyulur da böyle şeyler de olur. Aha, müəyyən qədər düz dedin, amma tam demədin də, tam dolğun cavab verə bilmədim. Bilirəm ki, amma bilirsən. Yaxşı, mən indi izah edeyim. Siz bax, bu yeri mütləq şəkildə dəftərinizə qeyd edin. Düzdür, mən bu dərsin video izahını sizlere göndereceğim. Amma ki, bu silinə də bilər, pozula da bilər. Ona görə mütləq dəftərə qeyd edin. Mən sizə əvvəldən demişəm də, dəftərdə qeydləriniz olsun. Deyirəm, qeyd edin. O, bu işarə əvəzliklərindən sonra nə zaman vergül qoyulur və nə zaman vergül qoyulmur? Bax, başlığı belə yazın. O, bu əvəzliklərindən sonra nə zaman vergül qoyulur, nə zaman vergül qoyulmur? Hər kəs yazdı. Ne zaman koyulur, ne zaman koyulmur? Bəli. Təkrar edirəm. O, bu əvəzliklərindən sonra nə zaman vergül qoyulur və nə zaman qoyulmur? Yəni, qoyulduğu hallarda deyəcəm, qoyulmadığı hallarda deyəcəm. Birinci, o, bu əvəzlikləri sifəti əvəz edəndə onlardan sonra vergül qoyulmur. Birinci, o, bu əvəzlikləri sifəti əvəz edəndə, yəni sifəti əvəz etmək o deməkdir ki, sifətin sualına cavab verir. O, bu əvəzlikləri sifəti əvəz edəndə onlardan sonra vergül qoyulmur. İkinci, o, bu əvəzlikləri ismi əvəz edəndə onlardan sonra vergül qoyulur. İsmi əvəz etmək o deməkdir ki, yəni ismin sualına cavab verir. İkinci, o, bu əvəzlikləri ismi əvəz edəndə onlardan sonra vergül qoyulur. Aşağıdan yazırsınız istisna hallar. O, bu əvəzliklərindən sonra feil, feili sifət istisna, əvəzlik, köməkçi nitq hissələri, modal sözlər və nidalar istisna gələrsə, vergül qoyulmur. Təkrar edirəm. O, bu əvəzliklərindən sonra feil, mötərizə açırsan, feili sifət istisna, mötərizəni bağla, vergül
Əvəzlik, virgül, mötərizə, köməkçi nitqsələri, mötərizat, modal sözlər, nidalar, istisna, mötərizəni bağla. Gələrsə, virgül qoyulmur. Hər kəs yaza bildi. Bəli, müəllim. Yəni, rahat yaza bildiniz, kəsinti olan... Bəli, o bu əvəzliklərindən sonra feil, feili sifət istisna, əvəzlik, köməkçi nitqisəsi, modal sözlər, nida, gələrsə virgül qoyulmur. Yəni, modal sözlərlə nida, istisna, başqa köməkçi nitqisələr gələndə virgül qoyulmur. Modal sözlərlə nidalar gələrsə virgül qoyulur. Bəli, bəli. Hə. Yaxşı. İndi mən bunu istəyirəm əyani olaraq sizə, yəni vizual olaraq sizə izah edeyim. Baxın. Demək, belə bir cümlə yazaq. O da konsertə gəlmişdi. İndi aytən, bax bu cümlədə o əvəzliyindən sonra virgül qoyulmalıdır, yoxsa qoyulmamalıdır? Mənə bunu ətraflı izah elə. Necə? Qoyulmamalıdır. Niyə? İzah edin. Çünki burada da köməkçi nitqisəsidir. Sual versəz, o da gəlməmişdir. Ədəb deməliyim yoxsa? Yox, iştirak bağlayıcısıdır. İştirak bağlayıcısıdır, yadımdan çıxıb. Hə, yəni köməkçi nitqisəsi olduğu üçün gəlmir. Çünki biz qaydaya sıxaq. Ancaq modal sözlə nidə gələrsə, vergül qoyulur. Ay yaşa, ay yaşa. İndi bax, bunu şagirdə izah eləyəndə, demək, belə izah eləyirsiniz ki, ətraflı izah eləyin. Həmişə qarşılaşdıraraq izah eləyin ki, o şagird beynində onu yəni, qarşılaşdırsın bir-birinə və o daha yaxşı dərk eləyə bilsin. Bilsin ki, hə, bu burada niyə belədir, digərində niyə alınmır. O da konsertə gəlmişdi. Burada o əvəzliyinə sual verək. Görək, biz ismin sualını veririk, yoxsa sifətin sualını veririk. Çünki biz şagirdə əvvəldə izah elədik axı, o bu əvəzlikləri həm ismi, həm də sifətə əvəz edir. İndi bax, burada da onu deməlisən ki, o xatırlasın. Bu da burada dediyini xatırlasın. Demək, indi deyirsən ki, şagirdlər, gəlin burada işlənmiş o əvəzliyinə biz sual verək. Görək, biz ismin sualını verə biləcəyik, yoxsa sifətin sualını verə biləcəyik. O şagird da burada dediyini xatırlasın. O da konsertə gəlmişdi. Kim konsertə gəlmişdi? O. Aa, burada o əvəzliyini, isminin sualını verdik. Hə, şagirdlər, demək ki, buradakı o əvəzliyi ismi əvəz edib. Hə, bu şəxs əvəzinin olsu yox, işarə əvəzinin yox, şəxs əvəzinin olsudur. Bundan sonra virgül qoyulmalıdır. Amma bəs niyə burada qoyulmayıb? Hə, şagird artıq düşünür. Hə, qoyulmalıdır, bəs niyə qoyulmayıb? Demək ki, səbəb var. Aa, qaçım, orada istisnaları oxuyum. Artıq sən istisnaları da şagirdə öyrətmiş olacaqsan. O baxacaq ki, hə, da demək, bağlayıcıdır və nə modal söz deyil, nə nida deyil. Demək ki, burada virgül qoyulmamalıdır. Aha, sonra belə bir cümlə yazaq. O artıq evi tərk etmişdi. Aynur, sən mənə cavab ver. Bax, bu cümlədə o əvəzliyindən sonra virgül qoyulmalıdır, yoxsa qoyulmamalıdır? Burada müəllim qoyulmur. Niyə? Burada müəllim artıq ədatda ona görə. Ay yaşa, bəli. O artıq evi tərk etmişdi. Burada artıq sözü qüvvətləndirici ədatdır. Yəni, köməkçi nitqisəsi gəlib. Ona görə virgül qoyulmur. Bəli. Amma yenə də deyirəm. Tələbələr, əziz müdavimlər, baxın, sizə hal-hazırda düşünürsünüz ki, lazımdır öyrənmək, özünüz dərk edəsiniz və gidib imtihanda yüksək bal toplayasınız. Bu əsas məqsədimizdir. Amma ikinci əsas məqsədimiz də o olsun ki, yəni mən sizə başdan demişdim, bunu şagirdə necə izah eləyəcək? Yəni, məndən izah etmə qabiliyyətini də mənimsəyin. Yəni, şagirdə necə başa salmaq olar bunu? Sadəcə, bax, deməyin ki, hə, müəllim, burada ədat gəlib, ona görə vergül qoyulmaz. Düz deyirsən, amma o mənim ürəyimə yatmır da, lori şəkildə deyirsən.
Sən mənə izah elə ki, müəllim, burada o ismin sualına cavab verir. Demək ki, şəxs əvəzlidir. Özündən sonra vergül qoyulmalıdır. Amma baxıram ki, burada o'dan sonra ədat gəlib, köməkçi nitq səsi gəlib. Ona görə vergül qoyulmur. Bax, belə izah elə ətraflı deyim, hə, super. Yəni, hər birinizə aiddir. Aydındır. Bən. Yaxşı, gəlin belə bir cümlə yazaq. O gəlmişdir. Xatun, burada O'dan sonra virgül qoyulmalıdır, yoxsa qoyulmamalıdır? Burada O isimdir, O gəlmişdir. Kim gəlmişdir? Amma ki, gəlmişdir də feili sifət. Feili sifət olduğuna görə qoyulmur. Sən tamamilə hər şeyi səhv başa düşmüsən, ay Xatun. Yox, yox, mənim başa düşdüm indi. Burada qoyulmalıdır. Çünki feili sifət istisna idi. Gəlmişdi feili sifət deyil axı, ay xatun. Gəlmişdi feili sifət deyil. Gəlmişdi xəbər şəklində olan feildir. Bu, təsriflənən feildir. Yəni, zamana, şəxsə və kəmiyyətə görə dəyişə bilən feildir. O gəlmişdi. Kim gəlmişdi? O. Baxıram ki, burada o əvəzliyinə ismi sualını verirəm. Demək ki, isim əvəzliyib. Amma bu şəxs əvəzinin olsudur. Özündən sonra vergül qoyulmalıdır. Bəs niyə qoyulmayıb? Çünki feil gəlib. Mən sizə yazdırdım axı istisna halları. O bu əvəzləri ismi əvəz etsə belə, özündən sonra feil, feili sifət istisna, əvəzlik, köməkçi nitqləri, modal sözlər, nidalar istisna gələrsə vergül qoyulmaz. Bax, burada O'dan sonra gəlmişdi. Xəbər şəklində olan feil işlənib. Ona görə vergül qoyulmur. O ilə gəlmişdi. Bəs Səidə, bu cümlədə o əvəzliyindən sonra vergül qoyulmalıdır mı? O evə gəlmişdi evə. Bəli, qoyulur burada. Niyə? Çünki burada evə gəlmişdi. Evə isimdir. Ona görə də o bu əvəzliyindən sonra isim gəldikdə odan sonra vergül qoyulur. Bəli. Bax, mənim yazdırdığım o qaydaları mənim yazdırdığım kimi əzbərləyib yadınızda saxlayırsınız. Gələn dərsizdən onu yazdırdığım kimi təhvil alacağım. Heç kim mənə düzgün ifadə eləməsin ki, o bugün sonra isim sifət qısa gələndə vergül qoyulur. Özünü niyə yorursan? Bir kəlmə deyir ki, o budan sonra feil, feili sifət istisna, əvəzliyi, köməkçi nitqləri, modal sözlər, nidalar gələrsə vergül qoyulmaz. Bir kəlmə bunu deyir, vəsə. Yazdırdığımı yazdırdığım kimi başa düşürsünüz və mənə təhvil verirsiniz. O evə gəlmişdi. Kim evə gəlmişdi? O. Bu da şəxs əvəzliyidir. Özündən sonra vergül qoyulmalıdır. Və baxıram da ki, özündən sonra belə deyək, istisna hal gəlməyib. Ona görə rahatlıqla vergül qoyulmalıdır. Aha. O, bu işarə əvəzlikləri haqqında izah elədik. İndi çıxdək təyin əvəzliklərə. Təyin əvəzliklərə hansı vardır? Buyur. Mənim o sonuncu cümlə yazdınız. Mən ilk baxışdan onu başqa cür başa düşdüm. O evə, yəni işarə edirsiniz də o ev, bu ev. Ona aha, görə mən qoymamışdım. Aha. Deməli, Süreyya, bu nüansı gördüyünə görə sənə dərindən təşəkkür edirəm səmimiyyətinlə. Çox xoşuma gəldi. Bəyim, mən onu deyirdim, siz məni eşitmədiniz. Onda sənə də təşəkkür edirəm, Aytən. Mənim, bayaqdan deyiləm, məlim, belə də başa düşmürsünüz, danışırsınız elə. Ha, mən danışanda, mən danışmalıyam da, başqası danışmalı deyil ki, mən danışım, bitireyim, ondan sonra tələbə danışır. Heç nəyəm, neyini eşitmirsiniz bayaqdan mənim? Yaxşı, əsas odur ki, bilirsən də, indi mən birin eşitəndə danışıram, mən öz səsimi eşitirəm, ancaq danışanda indi başqasını eşitmirəm.
Biri cavab verir, sən cavab verə bilmədin. Bu o demək deyil ki, sən heç sən bilmirsən. Sən onu başa düşmüsən, görmüsənsə, demək ki, artıq hər şey yaxşıdır. Sənə nə lazımdır? Sənin bilməyin. Yəni bu işləndiyi yerdən asılı olaraq sualı dəyişə bilər. Məsələn, deyə bilər ki, hansı cümlədə o əvəzliyi həm ismi əvəz edə bilər, həm də sifəti əvəz edə bilər. Yəni həm işarə əvəzliyi kimi işlənə bilər, həm də şəxs əvəzliyi kimi işlənə bilər. Bax, sualı belə qoyanda bu cümləni rahatlıqla götürə bilərsən. Sən Çok sağ olun. də sağ ol. Öz, hər, bütün, filan, eyni.